Bizdəkilərə salam bu dəfə söz dünyasının qonağıdır. Salam, xoş gəldiniz. Sağ ol, var olun. Tarı mizrə vururam, bəlkə də tarım sınacaqdır bu gecə. Vüqar Əhmədin həyatında Məmməd Araz uzaqdan o gəlirdi, o xəstə canı ilə mən ağlayırdım. Və Bəxtiyar Vahabzadə izib. Ondan ruhlandım, başladım şeirlər yazmağa. Şairin sevgi şeirlərinin qəhrəmanı kimdir? Çevirəm təmiz eşqini. O ilk şeirlərini niyə saxlamayıb? Bəyənmədim, o dəftəri attım. Vüqar Əhməd ailəsi və dostları ilə birgə Xəzər TV-də. Bir əzəmət görünür. O əzəmət görünən kim bilir ki, Vüqar Əhməd gəlib. Biz mehriban ailəyik, biz mehriban ailəyik. İzləməyi unutmayın.